Xoş o insan əki dünya dəli şiəsidir. Xoş o insan əki dünya dəli şiəsidir. Əlini şiəsi üqbadə Əsidin. Qardaşımız bunu istəyib inşallah. Sizə məhəbbətlə qulaq asarsın, çox qiymətli bir şeirdir. Gərək aşar edə yol Şiədə məna sözünəm Budur mənası ki, şiəm Bunu bilsin özünəm Qədəmin kim ki qoya Həzrət Əlinin izinə Ömrünü sürsə bu mənadə Əli şiəsidir Ax, ömrünü sürsə bu mənadə Əli şiəsidir Buna inşallah qiymət verin Söyləmişdir o zaman millətinə Nuhi Nəbi, yəni Nuh Peyğəmbər Söyləmişdir o zaman millətinə Nuhi Nəbi Gedəcək cənnətə gər kimdə ola Hübbi Əli əgər Hər kəsin ki qəlbində Əli məhəbbəti olar O behişdə gedəcək Dedilər hansı əlamətdir bugün Hübbi Əli Dedi ki, kim ki bəcər Batmasa dəryada Əli şiəsidir Doğrudan belədir da Dedi, kim batmasa dəryada Əli şiəsidir Hanı səlmanlar Səlmanla Əbu Zər kimi möminlərimiz Hanı ol hürri dilavər kimi möminlərimiz Nə Əli qaldı, nə Əli qaldı Nə dənlər kimi möminlərimiz Bunu bilməz ki, o röyada Əli şiəsidir Şeirin gəldim axırıncı beytinə. Bir dənə söz oxuyacam, amma bilmirəm. Gələ qiymətin verəsən, alqışlarınla. Xabu qəflətdə yatandan əliyə yar olmaz. İmanın küfrə satandan əliyə yar olmaz. O haramdan boyatandan O haramdan boyatandan Əliyə yar olmaz Onlar ancaq siyonistin köləsi olanlar vəhabilər kimi Allahu Əkbərlə baş kəsənlər ciyər yiyərlər Allah onlara lənət eləsin O haramdan boyatandan Əliyə yar olmaz Alqışı buna istəyirəm Və kimdən Əliyə yar olar Kimə gər olsa halalzadə Əli şiəsidir Ayağı dua qurban olmağa can Bu gözəl dolma Olmuşdur əziz Çünki Mövlamız Əlidən Bu diyarə düşüb iz Əbdülə söylədilər
sən yazını eylə gəliz. Qoy bunu bir də deyim, Əbdülə söylədilər, sən yazını eylə gəliz. O dedi, kim ki yaza sadə, Əli şiəsidir. Əli şiəs, şiədən söz düşüb gələk və bunu deyəm, və bunu deyəm və bu şeirdən də gələk qiymət alam. Şiənin mənası vardır. Mənə bax, şiənin mənası vardır. Görək mənası nədir? Şiənin mənası vardır. Şur aşurası vardır. Elədir də. Şanlı bir mövlası vardır. Həzrəti Əbbas vardır. Bəh, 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 bəh. Şanlı bir mövlası vardır. Həzrəti Əbbası vardır.